Bu mini ətəklərdir, şortiqdir. Axı bunun nəyi qaydasında deyil? Bilirsiniz, bunlar Avropalı dizaynerlərin işləridir. Cəhd edin, gedin Səudiyyə Ərəbistanına və qadından xahiş edin ki, bir qısa bir ətək geyinsin. Zahirə baş çəkin Afrikaya və qadından xahiş edin ki, əyninə qısa bir paltar geyinsin. Bu cür olanları tapmağa çalışın. Pakistana baş çəkin. İstənilən qara dərili müsəlman İslam ölkələrindən birinə baş çəkin. Birincisi, əgər mənim arvadım belə qısa geyinirsə, bu mənim lazımdır. Cəmaat gözünü ona zilləməyə başlayacaq. Cəmaat yox, hansısa idbar adamlar. Küçələrdə isə yaxşı adamlar azdır, ha. Axı, mənim neymə lazımdır ki, arvadım qısa bir paltar geyinsin, küləy də onu havalandıraraq qaldırsın. Arxası açıq atlar, inəklər, qoyunlar gəzir. İnsanlar küçədə bu kökdə gəzmirlər. Arxası açıq yalnız vəhşilər gəzir. Təsəvvür edin ki, kimsə arvadınızın arxasınca gedir və gözünü onun yarım açıq qalmış arxasına zilləyir. Yəqin ki, indi məni başa düşürsünüz. Küçədə yarım çılpaq gəzən və cəmaatın nəzərini özünə cəlb edən arvadımı mən necə müdafiə edə bilərəm? Arvadımı bu kökdə o zaman nümayiş elətdirərdim ki, mən onu kiməsə satmaq istəyim. Əgər arvad mənim desə, onda onun nəyi şəxsən mənə aiddir? Yəni, o şey ki, yalnız mən görüm. Sevdiyim xanımla necə belə rəftar etmək olar? Allah tərəfindən yaradılan bütün gözəlliklər lap dərində yerləşir. Brilliantları asan yolla əldə edə bilməzsiniz. Gərək qazasız, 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 sonra da təmizləyəsiz. Qulaq asın, siz asan yolla qızıl tapa bilməzsiniz. Dəyərli, qiymətli olan hər bir şey çətin yolla əldə edilir. Mirvari, daşqaş, hətta neft. Gərək biraz da dərin qazasan və olduqca çətin olacaq. Allah tərəfindən yaradılan bütün gözəlliklər çətinliklə əldə edilib. Nədir yoxsa mənim arvadım brilliantdan, daşqaşdan qiymətli deyil? O mənim oğullarımı və qızlarımı dünyaya gətirib. Yerli türyan gəzməlidir. Sinə başını çöldə göstərən şeylərlə. Yaxud dənizə elə bir paltarla gəlir ki, evdə yatdığı paltar onun bədənini daha çox örtür. Əlbəttə, Avropa adamlarını qıcıqlandıracaq ki, bizim qadınların paltarı onların paltarlarından daha çox bədən örtür. Çimərliyə çıxarkən onun bədəninə baxın, tamamilə çılpaqdır. Axı, bu vəhşilikdir. Təsəvvür edin ki, sizin arvadınız və ya qızınız bir kişinin qarşısında gəzişir və o kişi də deyir, ooo, nə əlim çatardı ona. Başa düşürsünüz, birincisi bu mənim qadınımdır. Axı, neyi pisdir ki, bu mənim xoşuma gəlmir. Və siz bütün Avropadan çıxanlar qara dərilərə pis nümunə olursunuz. Avropalılar qara dərilər əxlaqsız ediblər. Qulaq asın, davam etməmişdən öncə bunu deyim ki, Afrikadakı qəbilələr lüturyan gəzirlər. Paltarlar da yoxdur və bunda pis nə var ki? Onlar sizin kimi görünmürlər. Mən onlar barədə məlumatsızam. Onlar vəhşidirlər. Birincisi, onlar vəhşi deyirlər. Biz də nə zamansa vəhşi olmuşuq da. Onlar vəhşidirlər, lakin tərz onlardan götürülməyib. O adamlardan danışırsınız ki, cəngəllikdə qalırlar və heyvan kimi yaşayırlar. Afrikanın tarixi barədə məlumatınız var və bilirsiniz ki, orada sivil insanlar da olub. Biz də onlardan sayılırıq. Hansı kişi istəməzdi ki, onun xanımı örtülü olsun. İşə gedəndə də narahat olmasın ki, kimsə ona sataşa, təcavüz edə bilər. Axı, burada nə əmma var? Əlbəttə ki, heç nə. Onda mini ətəkdə nə problem var? Düşünmürəm ki, bunda bir problem var. Doğrudan belə düşünmürsünüz? Hə, çünki siz ağsız. Çünki sizin təbiətiniz düzgün deyil. Ki, onda deyil, mən ağam, siz qarasız. Bilirəm, iş orasındadır ki, siz dindar adam deyilsiniz. Bir dəqiqəyə necə yəni dindar deyilsiniz? Dediklərinizdən belə çıxır. Siz məni tanımadan nəticə çıxarırsınız. Hə, düzdür. Siz televizordan dünyaya müraciət edirsiniz. Niyə belə deyirsiniz? Mən sizi tanıdığımdan daha çox tanıyırsınız. Siz xanımınızın geyim tərzinə nəzarət etmək istəmirsiniz, elədir? Bəli, hə, elədir. Deməli, siz dindar deyirsiniz. Dayanın bir söz deyim. Siz özünüzə xristiyan deyirsiniz? İcazə verin. Siz xristiyanların başını aşağı edirsiniz. Belə maraqlıdırsa, mən heç nə inanmıram. Hə, deməli, mənə indi hər şey aydın oldu. Bağışlayın, bağışlayın, siz inancısızsınız. Məgər mən adam deyiləm? Əgər inancılı deyilsə, mənə aydın olur ki, niyə heç nə versinizə deyil. Amma mən də digər insanlar kimi öz Allahıma inanıram. İnancı mali qüvvəyədir. İnsanı Allah özünə məxsus şəkildə yaratdı. Siz onu ürəyiniz istəyən şəkildə təsvir edirsiniz. Bu da özünə məxsus klişələrdir də. İcazə verin, kitabdan sizə bir şey oxuyum. Hansı ki, müəllifi sizin dostunuzdur. Doğrudan, mən indiyədək heç bir aparıcını vurmamışam. Siz bunu gördünüz? Məni qazamata sala bilərlər. Siz mənə başa düşürsünüz? Ciddi amma. Mən ziddiyyət tapmışam, indi onun haqqında danışmaq istəyirəm. Deyin görün, siz materializmin əleyhinə danışırsınız, lakin eyni zamanda sizin qarşınızda Rolls Royce və yeni Cadillac Lincoln var. İki Rolls Royce var. Olsun iki Rolls Royce. İndi isə gəlin bir şey deyim. İstəyərdim ki, bunu yazan indi burada olsun. Mən maddi mənfəətin ziddinə danışıram. Maraqlıdır, görəsən mən bunu haçan eləmişəm.
Mən maddi mənfəətin əleyhinə danışmıram ki, bizim adamlar belə fəhm ediblər ki, cənnət yer üzərində deyil. Lakin cənnət göylərdə deyil, yerdədir. Cəhənnəm də yerin dibində deyil, yer üzərindədir. Ağlarsa deyir ki, cənnət göydədir, cəhənnəmsə yerin dibində. Ortası da ona məxsusdur. Bütün zavodlar, elektrik stansiyaları, otellər. Mən isə deyirəm ki, cənnət yer üzərində hər şey yaxşı olduqdadır. Mən bunu təbliğ edirəm. Maddi rifahı yox. Ancaq səbəbi var ki, nə üçün mənim maddi rifahım var. Qolumdakı 6000 dollarlıq bu saatın səbəbi o demək deyil ki, o gözəldir ya da mənim ondan xoşum gəlir. Lakin onu səbəbsiz almamışam. Rolls-Royce kimi. Mən əşyaları səbəbsiz almıram. Sizin bu sualınıza hazır edim. Cavab verim ki, Amerikada qara adamlara hörmət qoymurlar. Ümumiyyətlə, hər yerdə, hətta lap burada oturanlar da. Sizcə onlar bura nə üçün gəliblər və məndən müsahibə almağınıza baxırlar? Çünki mən ağır çəki üzrə dünya çempionuyam. Əks təqdirdə onların gözündə xidmətçilik eləyən bir qara dərliyəm. Yoxsul görkəmdə olanda insanlar sənə hörmət etmirlər. Ona görə burada brilliantlar var və mən gərək çempion olum. Rolls-Royce-da sürməliyəm ki, başqa bir qara dərlini Rolls-Royce-da görəndə ona deyim. Qardaşım, gəl müsəlman məscidinə gedək. İstəyirəm ki, sən Allah barəsində biləsən. Oy da, onun əcəb maşını var ha. Hələ bir saatına bax. Gəl gedək, bu demollar sənə qulaq asacaqlar. Gərək nəyəsə malik olasan. Bir də Allahın sözü uğrunda mübarizə aparan bir başqa adam təsəvvür edin. Pəncərəsiz bir evdə yaşayır. Heç ardıcılları da yoxdur. Dünyada zənginliyi sevirlər. Onlar pullu insanlara hörmət edirlər. Məcburam ki, belə şeyləri alım və göstərim. Nəyi çatdırmaq istəyirəm? İnsanları ayıltmağa və onlara kömək etməyə çalışıram. Əks təqdirdə heç bir işə yaramayacaq.